Bu həftə Rusiya prezidenti Vladimir Putin 300 min hərbçinin səfərbərliyini elan etdi. Bu, Rusiyanın müxtəlif şəhərlərində etirazlara səbəb oldu. Səfərbərlik elanının ardınca öncə təyyarə biletlərinin qiyməti artmağa, daha sonra isə onlar yoxa çıxmağa başladı. Rusiyalılar gedişləri üçün viza tələb olunmayan ölkələrə üst tutdular. Onların arasında Azərbaycan da var. Həmkarım Fərid Həsənov dünən axşam Arxangelskdən və Moskvadan gələn təyyarələrin qarşısına çıxıb. Təyyarədən inənlərlə danışdım. Onların arasında həm əslən Azərbaycanlı olan Rusiya vətəndaşları, həm də ruslar vardı. Onlardan biri mənə dedi ki, Rusiya tərəfdən döyüşmək istəmədiyi üçün məcburən ölkəni tərk edib. Digər bir Azərbaycanlı isə bildirdi ki, oradakı valideynlər övladlarını tez Azərbaycana və ya Türkiyəyə göndərməyə çalışırlar. O dedi ki, biletini 67 min rubla, yəni təxminən 2 min manata alıb. İndi isə artıq 2 qat baha satıldığını eşidib. Aeroportun çıxışında mənə danışanların dediyindən anlaşılır ki, səfərbərlik qərarından sonra insanlar təşviş içərisində ölkəni tərk etməyə çalışır. Rusiyanı yalnız gənc kişilər tərk etmir. Mən aeroportda həmçinin rusiyalı qadınlar da gördüm. Gürcüstana isə rusiyalılar quru yolu açıq olduğundan həm də maşınlarla gəlirlər. BBC müxbiri Rayhan Dimitri yuxarı Lars keçid məntəqəsindən xəbər verir ki, Rusiya dövlət nişanlı maşınlar axınla bu dağ vadisindən keçir. Gürcüstan tərəfə keçmiş iki adam BBC-yə deyib ki, Rusiya tərəfində azı 5 kilometrlik növbə yaranıb. Rusiya şəhəri Stavropoldan gələn bir minivanda çoxusu gənc kişilər olan yuxulu sərnişinlər 7 saat gözlədikdən sonra istirahət edirdilər. Onlar internet tapmaq istəyirdi ki, yaxınlarına Gürcüstana sağ-salamat keçdiklərini xəbər versinlər. Adını demək istəməyən bir gənc kişinin sözlərinə görə əşyalarını götürməyə vaxtı olmayıb, bircə pasportunu götürərək qaçıb. Bu ilin fevralında Ukraynada müharibə başlayandan bəri 140 minə yaxın Rusiya vətəndaşı Gürcüstana gəlib. Gürcüstanda müxalifət Rusiyadan axının qarşısını kəsmək üçün Rusiya vətəndaşlarına viza tətbiq edilməsinə çağırıb. Azərbaycanın cənub qonşusu İranda da bu həftə etirazlar baş qaldırıb. Hicab qaydalarına qarşı çıxmış 22 yaşlı gənc qadın Məhsa Əmininin ölümündən sonra keçirilən aksiyalar ölkənin bir çox şəhərlərinə yayılıb. Qadınlar hicablarını tonqallarda yandırıblar, saçlarını kəsərək etirazlarını bildiriblər. Bu etirazlar İranda hicaba və baş örtüyünə qarşı artan mənfi münasibəti mi göstərir? BBC Farsçadan həmkarım Kəsra Nacidən bu barədə soruşdu. Hicab heç bir zaman İranda populyar olmayıb. İslam Respublikasının 40 ili boyunca bu problem olaraq qalıb. Hicab geyim qaydalarını pozanlara qarşı hakimiyyətin sərt tədbirləri son illər ərzində və xüsusilə son bir neçə ay ərzində artıb. Vəziyyət elə yerə gəlib çatıb ki, insanlar əxlaq polisinə görə, onların əl atdığı zorakılığa görə küçəyə çıxmağın təhlükəli olduğunu düşünürlər. Ona görə də həm qadınlar, həm də kişilər bu vəziyyətdən beziblər. Etirazlar 22 yaşlı Məhsa Əmininin polis məntəqəsində ölməsindən sonra başladı. Ancaq küçələrdə gördüyümüz şüarlar göstərir ki, etirazlar heç də ancaq əxlaq polisi barədə deyil. İnsanlar həm də bütün sistemdən, İslam rejimindən və onun həm daxildə, həm də xaricdə iş üsullarından narazıdırlar. Ali dini liderin özünü necə aparmasından narazıdırlar. Küçədə insanlar ali dini lider Ayatullah Xameneyi əleyhinə şüarlar səsləndirir, onu istefaya çağırır. Bu, onu göstərir ki, narazılıq yalnız sərt hicab qanunları barədə deyil. Bu həftə Azərbaycan-Ermənistan sərhədində sakitlik olsa da, Ermənistanda yeni hərbi əməliyyatların və ya müharibənin başlayacağından ehtiyat edirlər. Bunu BBC Rusçadan olan həmkarım Qriqor Atanesyan deyir. O, keçən həftə Yerevanda olub. Ermənistanda əhval ruhiyyə kədərlidir. Deməzdim ki, qorxu və ya panika var, amma kədər var. Çünki cəmi 2 gün ərzində 200-dən çox insan öldü. Azərbaycan tərəfindən də 79 insan öldü və bu hər iki tərəfdən çoxdur.
Toqquşmalar Ermənistanda çoxları üçün təəccüblü olmadı, ancaq onların miqyası təəccüblü idi. İnsanların Paşinyanın çıxışından sonra küçələrə çıxması o demək deyildi ki, onlar sülh istəmir. Düşünmürəm ki, nə Ermənistanda, nə də Azərbaycanda insanlar sülh istəməsin. Paşinyanın çıxışından sonra küçələrə çıxanlar ona etiraz edirdilər ki, sülh razılaşması barədə şəffaflıq yoxdur və onlar Dağlıq Qarabağda etnik təmizləmə baş verə biləcəyinə etiraz edirdilər. Hazırda insanlar ehtiyat edir ki, yeni hücumlar baş verə bilər. Onlar düşünürlər ki, yenidən döyüşlər olacaq və bunu müzakirə edirlər. Mən orada iki mütəxəssislə görüşdüm. Onlardan biri sülh üçün azərbaycanlılarla işləyən fəal idi. Digər isə müxalif millətçi idi. Yəni, bir-birinə çox əks mövqeydə duranlardı. Maraqlıdır ki, hər ikisi bir məsələdə eyni düşünür. Onlar düşünürlər ki, indi hərbi balans baxımından çətin vaxtlardır. Yəni, Azərbaycan və Ermənistan hərbi güc baxımından eyni olmadığı üçün davamlı sülh əldə etmək çətindir. Onlar belə düşünürdü. Bundan başqa isə sülh fəalı düşünür ki, hər iki hökumət xalqlarını sülhə hazırlamalıdır. Ancaq millətçi müsahibimin fikrincə, hökumət orduda islahatlar aparmalı və yeni silahlar almalıdır. Bu həftə Laçında Azərbaycan bayrağını sancmış Azərbaycan prezidenti İlham Əliyev deyib ki, Azərbaycan Ermənistan ərazilərinə girməyib. Bu həftəyə bu qədər. Gələn həftə görüşərik. Sağ olun.